Hər birinizə salam, dəyərli şagirdlər. Mən bu videoda sizinlə 23 noyabr 2025-ci ildə OTK sınaq imtahanının, daha doğrusu sınaq mərkəzinin 9-cu siniflər üçün keçirdiyi buraxılış sınaq imtahanının riyaziyyat suallarının izahını paylaşacağım. İlk sualımıza baxaq. 2 düz xəttin kəsişməsindən alınan bucaqlardan biri digərindən 2,6 dəfə böyük olarsa alınan bucaqların böyüyünü tapın. Deməli, 2 düz xəttin kəsişməsindən alınan bucaqlar ya qarşılıqlı bucaqlar olur ya da qonşu bucaqlar. Əgər biri digərindən böyükdürsə, deməli burada qonşu bucaqlardan söhbət gedir. Birinə yazarıq x, digəri isə bundan 2,6 dəfə böyük olacaq. Bilirik ki, qonşu bucaqların cəmi 180 olacaq. Ona görə x üstəgəl 2,6x bərabərdir 180 bərabərliyində 3,6x bərabərdir 180-ə və x-imiz bərabər olacaq 180-i bölürük 3,6-ya. Cavab olacaq x bərabər olacaq 50-yə. Deməli, bir bucaq 50-dir və bilirik ki, əgər cəmləri 180 dərəcədirsə, digərisi olacaq 130. Bu bucaqlardan böyüyünü tapın dediyinə görə cavab olacaq A bəndi 130, 31-də A bəndi. Buradan baxaq. Verilən çox ədlini vuruqlara ayırın. Biz bilirik ki, əgər A çıx B, digər də B çıx A-dırsa, bilirik A çıx B bərabərdir mənfi B çıx A-ya. Yəni ki, biz bunların əgər yerini dəyişib A çıx B yazsaq, qarşıya mənfi atacaq. Və beləliklə M vurulsun A çıx B, topla N vurulsun A çıx B olacaq. Buradan M-i mötərizə daha düzü A üstəgəl A çıx B-ni mötərizə xaricine çıxarsaq, yerdə qalır M topla N. Olacaq M üstəgəl N vurulsun A çıx B. Cavabımız olur C bəndi. 32-də cavab C olacaq. Deməli, N natural ədədi üçün verilən ifadənin qiymətini hesablayın. Bilirik ki, 1 və 3 qarşılıqlı sadələtlərdir, hasili 1-dir. Bu 1-dir. 3 ilə 5 qarşılıqlı sadələtlərdir. Ümumiyyətcə, görə bilirik ki, uşaqlar, hər biri ardıcıl tək ədədlərdir. Yəni, 2n çıx 1, 2n üstəgəl 1 ardıcıl tək ədədlərdir. Onda bunların hamısının əbubu 1-ə bərabərdir. Hamısının əbub 1 olduğuna görə 1 vur, 1 vur, 1 sonsuz sayıda 1-i bir-birinə vurduqda, yenə də cavabımız edəcək 1, cavab olacaq 33-də A bəndi. Baxaq 34-cü sualımıza. Verilən üçədlinin ən kiçik qiymətini tapın. Deməli, biz kvadrat üçədlinin ən kiçik qiymətini və ən böyük qiymətini tapmaq üçün 4AC çıx B kvadratı bölünsün 4A düsturundan istifadə edirik. Yazırıq burada, məsələn, burada N ilə işarə olunur. Ən kiçik və ən böyük qiymət hər ikisində, əslində belə deyim, ən böyük qiymət və ən kiçik qiymət eyni düsturla tapılır. Sadəcə burada A-ya görə dəyişir. Əgər A-nın, yəni x kvadratını və yaxud da ki, baş əmsal deyək. Baş əmsal müsbətdirsə, bu zaman deməli, ən kiçik qiymət olur. Mənfidirsə, ən böyük qiymət olur. Burada da müsbət olduğuna görə ən kiçik qiymət var. Yazırıq 4 vurulsun A-nın yerinə təbii ki, baş əmsalı yazırıq. 4 vur, 2 vur. C sərbəst həddir 11. Çıxılsın ikinci həddin kvadratı. -8-in kvadratı yaza bilərik. 4 vurulsun 2. Burada deməli 8 vur 11 çıxılsın 64 bölünsün 8. 8-i mötərizə xaricinə çıxarsaq 8 vurulsun 11 çıx 8 bölünsün 8. Bunlar ixtisar gedər. Cavabımız olur 11-dən 2 çıxacaq 3. Olacaq Y bəndi. 34-də cavabımız Y bəndidir. 35-ə baxırıq. Bizə deyir ABC 3 bucağında alfa üstəgəl beta 90 dərəcədir. Deməli, bu necə 3 bucaqdır? Düz bucaqlı 3 bucaqdır ki, təpə bucağı da 90 dərəcədir. Əgər yəni iti bucaqların cəmi 90-dırsa, digəri də 90 olacaq. Və AB 6 cm-dir. C təpə nöqtəsindən AB tərəfinə çəkilən median. Bilirik ki, düz bucaqlı 3 bucaqda düz bucaq təpəsindən hipotenuza çəkilən median hipotenuzu yarıya bölür, 3 olan 2 hissəyə bölür və özü də elə hipotenuzun yarısına bərabər olur. Cavabımız olacaq. Bizdən AB təpəsinə tərəfinə çəkilən median istəyir. Yəni, bizdə məsələn, burada M yazsaq, CM istəyir və CM də olacaq. 3 cavab olur. D bəndi 35-də. Ən kiçik sadə ədədin əksini tapın. Ən kiçik sadə ədədimiz 2-dir. 2-nin əksi mənfi 2-dir. Cavab olacaq A bəndi.
Çevrədə 50 dərəcəlik qövsə uyğun daxilə çəkilmiş bucağı tapın. Bilirik ki, çevrənin daxilə çəkilmiş bucağı həmin o bucağın söykəndiyi qövsün yarısına bərabərdir. Əgər bu qövs 50 dərəcədirsə, bura olacaq 25 dərəcə. Cavab C bəndi. 38-ə baxırıq. Düzbucaqlı üçbucağın böyük kateti 4 kök altında 3'dür. Düzbucaqlı üçbucağı çəkdim. Böyük katetimiz 4 kök altında 3'dür. İti bucaqlarından biri 60 dərəcədir. Deməli, bu böyük katetdirsə, böyük bucağın qarşısındadır. Yəni, belə deyək, ən böyük bucaq təbii ki 90 dərəcədir burada. Amma böyük iti bucağın qarşısındakı katet də böyük olur. Ona görə 60'ın qarşısında 4 kök altında 3'dür. Bilirik ki, 30, 60, 90 da deməlidir 30 dərəcədir. 30, 60, 90 düzbucaqlı üçbucağında 60 dərəcə bucaq qarşısında dayanan katet digər katetin kök altında 3 mislidir. 4 kök altında 3 nəyin kök altında 3 mislidir? Təbii ki 4'ün. Deməli digər katetimiz 4'dür. Və bilirik ki 30 dərəcə bucaq qarşısında dayanan həmin bu katet hipotenuzun yarısına bərabərdir. Hipotenuzumuz nədir? O zaman 8'dir ki 8'in yarısı 4 edib. Bizdən hipotenuzu soruşur, cavab olacaq D bəndi 8. 1 metrinin qiyməti 4 manat olan 48 metr parçanın 12'də 7 hissəsi satıldıktan sonra neçə manatlıq parça qaldı? Gəlin görə 48 metr parçanın 12'də 7'si satılıb. Yəni 48'i vururuq 12'də 7'yə. Nə qədər satılıb? Bunlar ixtisar edəcək. 4, 4 vur 7, 28 metr satılıb. Satılıb. Və 1 metrinin qiyməti 4 manatdır. Nə qədər qalıb? Qalan parça neçə manatlıq deyir bizə. Əgər 48'dən 28 satılıbsa, 48'dən 28'ə çıxarıq. 20 metr qalıb. Və bu qalan parçanın 1 metri 4 manat olduğuna görə 20 vurulsun 4 cavab olacaq. 80 manatlıq parça qalıb deməli. Olacaq cavabımız D bəndi. A, B, C bir-birindən fərqli natural ədədlərdir. Və verilən ifadə 11'ə bərabər olarsa, indi gəlin belə eləyək. Əgər 11 natural ədəddir və hasillər 11'ə bərabərdirsə, 11 axı sadə ədəddir. 11'i mən 11 vur 1 kimi yazaram. Deməli, ya bu 11'dir, bu 1'dir, ya bu 1'dir, bu 11'dir. Bilirik ki, cəm, əgər 3 dənə natural ədədin cəmi heç vaxt 1'ə bərabər ola bilməz. Yəni, heç olmayacaq 0, 0, 1 olsun. Amma 0 natural ədəd deyil axı. Ona görə heç vaxt 1'ə bərabər ola bilməz. Ona görə yerlərini dəyişir. Deməli, bura 11'dir, bura 1'dir. Yazırıq A açıq 2 bərabərdir 1'dən, A bərabərdir 3'ə və 3, yəni baxın burada yazıram ki, A topla B topla C bərabərdir 11'dən. A'nın yerinə 3 yazsam, 3 topla B topla C bərabərdir 11'ə. B üstə gəl C bərabərdir 11 çıx 3, 8'ə. Bu belə. İndi bizdən bu ifadənin qiymətini soruşur. B topla C bölünsün A üstə gəl 1. B topla C bildik ki 8 oldu. A'mız 3'dür. 3 üstə gəl 1, 4. 8 bölünsün 4. Cavabımız olacaq 2. Uyğundur C bəndinə. 40'da cavab C. Verilən ifadənin qiymətini hesablayın. Mənfi 2'nin kvadratı müsbət 4'edir. Çünki mənfinin kvadratı müsbətdir. Mənfi üçün kubu mənfi 27'dir. 4'ün kubu da 64 çıx 64. Burada isə üstə gəl var ancaq çıxma olacaq. Belə yazaq. 4 mənfi ilə müsbət yan yana gəldiyinə görə çıxma olar. 27 çıx 64. Buradan isə deməli mənfi olacaq 87. Uyğundur C bəndinə. Ay, bir dəqiqə. Bura C yazmalıyıq. Bura yumruluyub, bura C yazırıq. Bəli. Verilən çoxluqlar olarsa, ştrixlənmiş hissəyə uyğun elementlərin cəmidir. Deməli, uşaqlar, baxın, burada ştrixlənmiş hissəyə uyğun nədir? Hər üçündə ortaq olan, hər üçünə aid olan. Baxın, 1 məsələn, burada var, amma bunlarda yoxdur. 2 burada var, amma burada yoxdur. Ona görə 2-də gedir. 6 burada var, burada yoxdur. Ona görə 6 da gedir. 7 burada var, burada da var. Deməli, bura aiddir. 7, daha sonra 8 burada var, ancaq bunlarda yoxdur. 9, deməli, 9 bunlarda, bəli. 9, baxın, üçündə də var. Üstə gəl 9.
12, üçündə də var 12. Bunları cəmləsək cavab edəcək 28 uyğundur C bəndinə. Dəqiqləşdirək. Bəli. Verilən ifadənin qiymətini tapın. Bilirik ki, moduldan həmişə müsbət çıxır. 3/6 mənfi olacaq müsbət. Vur 7/2 bölünsün 5/4 vurulsun 1/2. Bilirik 3/6 1/2'ye bölünür. Burada 3 və 7/2 ilə 5/4 1/8'e bölünür. Deməli, burada olacaq 4, burada olacaq 3. 1 oldu. 3 vurulsun 4 bölünsün 3. 3 ilə 3 ixtisar getir. Cavab 4 uyğundur B bəndinə. Müsbət ədədin 80% bu ədədin 0,16 hissəsindən neçə dəfə böyükdür? Belə deyək. Bunun yerinə elə qiymət qoyub yazmaq olar. Müsbət ədəd. Müsbət ədədimiz məsələn olsun 100. 100'ün 80% bərabərdir 80'ə. Bu ədədin, yəni 100'ün %16'sından neçə dəfə böyükdür? %16'sı olacaq 16. 86'dan neçə dəfə böyükdür? 5 dəfə. Elə cavabımıza uyğun gəlir 5'ə. X ilə yazsanız belə, X ilə yazsanız da eyni cavab alınacaq. Burada isə çox rahat suallardan biridir. 3A üstəgəl 3B. Baxın, içəri vurub açırıq. 3 vur B, 3B üstəgəl 6 bərabərdir. Buradan 3'ü mötərizə xaricinə çıxarsam A topla B üstəgəl 6. A topla B'nin yerinə yazacağım 4. 3 vurulsun 4. Baxın, bunun yerinə yazıram 4. 3 vur 4 üstəgəl 6. 12 üstəgəl 6 cavab olacaq 18. C bəndinə uyğundur. X 1'dən böyük, 5'dən kiçik olarsa bu ifadənin qiymətini tapın. İndi 1'dən böyük, 5'dən kiçik. Məsələn 4. Uşaqlar, əgər bura 4 yazsam, 4 çıxılsın 6, axı mənfi oldu. Deməli, bu modulun içərisi mənfidir. Baxın, bu modulun sadəcə. Onda mən bunu açanda nə edirdik? Yerlərini dəyişdirirdik. Hələ böyük modulu yazıram. Ondan işim yoxdur. 3 üstəgəl. Bunun yerlərini dəyişəcəm. 6 x bərabərdir. Baxın, x'lər bir-birlərini apardı. Modulda 3 üstəgəl 6 9. Buradan cavabımız çıxır 9. Olacaq 9. Verilən ifadənin qiymətini hesablayın. 27'ni yazarım. 3'ün kubunun üstü 3. 8'i yazacağım. 2 üstü 3'ün üzeri 10. 6'nı 6 belə qalsın. Üstü 8'dir. Belə yazaq. 2 üstü 8 vur 3 üstü 8. 16 üstü 5'dir deyəsən. Yaxşı görünmür. 5'e oxşadı. Uşaqlar 5 olmalıdır. Hə. 16'nı yazacağım. 2 üstü 4'ün üzeri 5. İndi bir də vurub açaq. 3 üstü 3 vur 3. 3 üstü 9. 2 üstü 30. Bölünsün. 2 üstü 8 vurulsun. 3 üstü 8 vurulsun. Bu da 2 üstü 20. İndi 20 dənə 2 ilə 30 dənə 2'dən getdi 10 dənəsi qaldı. Yuxarıda qaldı 2 üstü 10. 3 üstü 9 dənədən 8'i getdi. Bir dənə 3 qaldı. Aşağıda isə 2 üstü 8 qalıb. 8 dənədən 10 dənədən 8'i getdi. Yuxarıda 2 üstü 2 qaldı. Vurulsun 3. 4 vurulsun 3. Cevabımız olacaq 12. Burada cevap oldu 12. Bir dəqiqə bir də yoxlanış yaparım. Bəli. Bir hədlinin dərəcəsi neçədir? 5 üstəgəl 9, 14. Əmsalından neçə dəfə böyükdür? Əmsalı 3/2'dir. 14 3/2'dən neçə dəfə böyük olduğunu tapmaq üçün 14'ü bölürük 3/2'yə. Yəni 14'ü vururam 2'də 3'ə. Birinci olduğu kimi qalır, ikinci tərsinə çevrilir. Bunlar ixtisar gedər. 7 vur 3 cavab 21. Deməli 21 dəfə böyükdür. 49'a baxırıq. ABC natural ədədləri üçün A böl B bərabərdir 2 böl 5. B böl C bərabərdir 1 böl 4 olarsa A topla B topla C cəminin ən kiçik qiymətini tapın. Deməli burada nə yazırıq? A'ya 2K. A bərabərdir 2K. B'ye yazırıq 5K. Yenidən burada B'ye 1 yazırıq. Əslində bunu belə də edə bilərik. Baxın, belə yaza bilərik. Belə, yaxşısı belə də yazaq. Təzədən burada B'ye 1K desəm və C'ye 4K desəm. İndi görə bilirik uşaqlar. Burada ortaq olan nədir? B'dir. Hər ikisində B var. Məqsədimiz B'ləri bərabərləşdirməkdir.
B'lər eyniləşməlidir. Ona görə bunu vuraram 5'ə. Bunu məcburam aşağıda vurum 5'ə. Çünki bunlar bir nisbət əmələ gətirir. Məsələn, belə düşünün də bunu. A bölünsün B bərabərdir 2 bölünsün 5. Təzədən burada B bölünsün C bərabərdir 1 bölünsün 4 olduğuna görə. Baxın, burada B'lər ortaqdır. B'ləri bərabərləşdirmək üçün buranı vururam 5'ə, buranı da vururam 5'ə. Onda olur 5 bölünsün 20. Onda belə alırıq. A'ya yazırıq təzədən 2K, B'yə yazırıq 5K, C'yə də yazırıq təbii ki 20K. Və bunların cəminin ən kiçik qiyməti. Bunlar cəmləsək 2K, 5K və 20K. Cəmləri olacaq 27K. K'nın ən kiçik qiyməti 1'dir. Ona görə cavabımız olacaq 27 vur 1, 27. Ən kiçik qiyməti deməli olacaq 27. Mərkəzi O nöqtəsində olan çevrənin AB vətəri CD vətərinə konqurentdir. Konqurent vətərlərin çevrədən ayırdığı qövslər də konqurentdir. Yəni bərabər vətərlər bərabər qövslər ayırır. Bir dəqiqə. Aha. AMB qövsünün uzunluğu A. AMB deməli buranın uzunluğu A'dırsa, CND qövsünün uzunluğu B'dir. Burada B'dirsə, AB'yə bərabərdir deməli. Axı dedik bərabər vətərlər bərabər qövslər ayırır. A bərabərdir B. Yəni harda A görsəm yerinə rahatlıqla B yaza bilərəm. Bir dəqiqə. Hə. 2A üstə gəl 3B bölünsün 3B çıx 2A'dan. Yazıram 2 vurulsun. A'nın yerinə elə A yazıram. B'nin də yerinə A yazıram. 3A. Eyni dəyişənliyə gətiririm. B'nin yerinə yenə A yazıram. Çıxılsın 2A. Burada 2A 3A olacaq 5A bölünsün. 3A'dan 2A çıxanda A. Bunlar ixtisar edir. Cavab 5. Deməli 50-ci sualın cavabı olacaq 5. Verilən ifadədə deməli A olarsa bu. Yəni biz buradan A'nı tapmalıyıq. A'nı tapmaq üçün bunun cavabını tapmalıyıq. Ne edirik bunlar? Ortaq məxrəcə gətirərik. Yəni ortaq məxrəc bunlara elə bura olacaq kök vur kök 8, burada da kök 8. Əslində baxın məxrəci rasionaldan azad edə bilərəm. Hər tərəf vuraram kök altında 7-yə. 7 vur kök altında 7. Aşağıda kök altında 7 vur kök altında 7. Üstə gəl. Buranın kök altında 8'ə vuraram hər tərəfi. Qoşmasına vururam da deməli məxrəcin. Burada olacaq kök 8 vurulsun kök 8. Hələ bunun için həll edək. Bərabərdir. Burada olacaq 7 kök 7 bölünsün 7. 8 kök 8 bölünsün 8. Bunlar ixtisar gedər. Bunlar da. Deməli davam etsək görəcəyik ki burada olduğu kök altında 7 çıxılsın kök altında 8. İndi bunu biz təzədən vurmalıyıq. Baxın bu ifadəyə. Vururuq bunun cavabını 4 çıxılsın kök altında 14'ə. Aha. İndi belə eləyək. Gəlin bura qaçaq. Bir dəqiqə baxaq. Başqa nə eləyə bilərik burada? Elə vurub açmaq ən məqsədlisidir. Kök altında 4 kök altında 7. Sonra çıxılsın kök altında 14 vurulsun kök altında 7. Çıxılsın 4 kök altında 8 və üstə gəl kök altında 8 vurulsun 14. Buradan 4 kök altında 7. Mən burada üstə gəlmə yazmamışam ona görə. Əslində deyirəm burada hardasa səhvlik var. Deməli vuranda 4 kök altında 7. Aha, çıxılsın 14 kök altında 7 və burada yəni üstə gəl olacaq 4 kök altında 8. Burada isə deməli burada çıxma olacaq. Bəli. İndi biz bunu sadələşdirsək 4 kök altında 7 çıxılsın. Bu olur kök altında 98. Və mən bunu inşallah deməli 7 kök altında 2 yaza bilərik. Çünki 98'i 49 vur 2 kimi yazsaq 7 çıxır. 7 kök altında 2 yazdıq. Burada isə baxın 8'i kök altında 4 vur 2 yazsam buradan 2 çıxdı. Bu da olacaq 8 kök altında 2. Üstə gəl 8 kök altında 2.
və burada deməli 8-dən 4 çıxsa, yəni bu olur 8 vur 14 112 olur. Buradan isə deməli 4 kök altında 7 qalır. Çünki 16 vur 7 ilə 112 olur. Yəni mən onu yazacağım, çıxılsın 4 kök altında 7. Və görüldüyü kimi baxın bunlar islah olundu. Biri mənfidir, biri müsbətdir. Burada isə böyükdən kiçiyi çıxsaq 8 kök altında 2 çıxılsın 7 kök altında 2. Cavabımız olacaq eləcə kök altında 2. Və biz bu kök altında 2-ni A-nın qiymətidir. Gətirib burada yerinə yazsaq 3 kök altında 2 vurulsun kök altında 2. Cavabımız olacaq kök altında 2 vur kök altında 2. Kök altında 4 oradan 2 çıxır. 3 vurulsun 2 olacaq 6. 51'də cavabımız 6'dır. Uzunluğu 5 pi olan çevrənin xaricində olan A nöqtəsindən çevrənin mərkəzinə qədər baxaq. Uzunluğu 5 pidir. Bu bizim çevrəmizdir. Xaricində olan nöqtədən, A nöqtəsindən çevrənin mərkəzinə qədər, baxın bu mərkəzə qədər məsafəsi 6,5'dir. Bir dəqiqə. Bu mərkəzə qədər məsafəmiz 6,5 santimetrdir. A nöqtəsindən çevrəyə çəkilmiş toxunanın uzunluğunu tapın. Bizdən baxın bu toxunanın uzunluğunu soruşur. Amma buradan. Baxın belə. İndi görün bunu nə edirik? Uzunluğu 5 pi idisə, deməli 2 pi r bərabərdir 5 piyə və bunlar pi'lər getsə 2 r bərabərdir 5'ə. R bərabərdir 2,5'e. Niyə 2 pi r yazdıq? Çünki uzunluq düsturumuz 2 pi r'dir. Mən buradan r'i tapmaq, yəni radiusu tapmaq istəyirəm. Radiusumuz oldu 2,5. Və biz bilirik ki, baxın bu çevrənin mərkəzindən toxunana çəkilən perpendikular ilə radiusdurmu? Yəni radius toxunana perpendikulardır. Radiusun uzunluğu 2,5'dir. Bizdən əgər bu hissəni soruşursa buraya x yazarıq. Deməli burada yaranan düz bucaqlı üç bucağa baxırıq. 6,5 hipotenuzdur. Yəni 6,5'in kvadratı bərabərdir. 2,5 bir katetdir. 2,5'in kvadratı üstə gəlsin. Burada da olacaq. Deməli x'in kvadratına. Sonra 6,5'in kvadratı olacaq 42,25 çıxılsın 2,5'in kvadratı olacaq 6,25 bərabərdir x kvadratına. Buradan çıxma aparsaq olacaq 36,25. Özür dilərim 36. 36 x kvadratına bərabərdir. X də bərabərdir 6'ya. Deməli bizdən toxunan uzunluğunu istəyirsə toxunan olacaq 6. 53'ə baxırıq. O nöqtəsindən çıxan şüaların əmələ gətirdiyi AOB, BOC və AOC bucaqlarının dərəcə ölçüləri uyğun olaraq 5, 4, 6 nisbətindədir. Baxın AOB. AOB bura 5K'dır. BOC olacaq 4K. Sonra AOC 6K. Burada olacaq 6K. Bunların cəmi 360 olduğunu bilirik. 5K, 4K və 6K'nın cəmi bərabərdir 360'a. Burada olacaq deməli 15K bərabərdir 360'dan K bərabər olacaq 24'ə. BO və CO parçaları kongruent olarsa, deməli bunlar kongruentdirsə, baxın bunlar. Burada nə alınır? Bərabər yanlı üçbucaq alınır. Bərabər yanlı üçbucaq. Və kongruentdirsə, axı bura biz təpə bucağına yazmışdıq BOC-yə 4K. K'mız da 24 olduğuna görə 4 vur 24 olacaq deməli 96. Bəli, bura 96'dır və bunlar kongruent olduğuna görə, yan tərəflər bərabər olduğuna görə bərabər yanlı alfa alfa. Yazıram 96, bir dəqiqə. 96 üstə gəl, alfa üstə gəl, alfa bərabərdir 180. Buradan isə 180 çıxılsın 96 bərabərdir 2 alfaya. 180'dən 96 çıxsaq 84 bərabərdir 2 alfaya. Alfamız da bərabərdir 42'yə. Bizdən nəyi soruşur? B10'u burada olacaq 42 dərəcə. Cavabımız olur 53-cü sualda 42. 2 ədədin biri digərindən 3 dəfə böyükdür. Biri x-dirsə, digəri də 3x-dir. Sonra kiçik ədədin yarısı ilə böyük ədədin 2 mislinin cəmi A olarsa 3 dəfə böyükdür. Kiçik ədədimiz x-dir. X-in yarısı ilə böyük ədədin 2 mislinin cəmi, yəni 3x vur 2 cəmi
A olarsa kiçik ədədi ailə ifadə, yəni x-i ailə ifadə edək. Burada olur x bölünsün 2 üstə gəl 6x bərabərdir a. Hər tərəfi 2-yə vursam bura olacaq 12x. 2-də 13x bərabərdir a-dırsa a-nı vuracaq 2-yə. Deməli 13x bərabərdir 2a-ya. X də bərabərdir 2a bölünsün 3. X-i ailə ifadə edin, cavab olacaq 2a bölü 3. Mətbəədə 3 gün müddətində 1200 kitab çap edildi. Birinci gün planın 30%. Yəni birinci gün bu 1200'ün 30%. 1200 vururam %30'a. Bunlar ixtisar gedər. 12 vurulsun. Deməli 30 olacaq 360 kitab. Birinci gün. İkinci gün isə ilk gündəkindən 100 kitab daha artıq. İkinci gün ilk gün, yəni 360'dan 100 kitap artıq. Üçüncü gün nə qədər kitap çap edildi? Bura baxaq. Üçüncü gün. Deməli 1200 ümumi 1200 idi. Birinci gün 360'ı, ikinci gün 460'ı bərabərdir. 1200 çıxılsın. Burada olacaq 820 cəmləsək və 1200'dən 820 çıxsaq 360 kitap olacaq. Üzürsən 480 olacaq. 480. Cevabımız oldu 55'te 380. 380. Belə. Baxaq, başqa sual qalmadı. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Hər birinizə uğurlar.